يا حسين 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 يا حسين حسين حسين. Əleyhissalam Hammama buyurdu ki, Fəlmuttəqunə fiyhahum əhləl fədail. Təqvalılar fəzilət sahibləridir. Allah dərgahında sevilmiş, seçilmiş bəndələrdir. Əleyhissalam bəyan edir, buyurur ki, və məşyuhumut təvadu. Bunlar yol yeriyəndə təvazükar olarlar. Bu, təqvalıların üçüncü xüsusiyyətidir. Əgər insan bu xüsusiyyətlərə malik olsa, özünün mömin olmağını müəyyənləşdirə bilər. Hələ bu sifətlər davam edir. İlahi rəngə boyanmış şəxsin xüsusiyyətlərini əleyhissalam bu xütbədə Həmmama bəyan edir. Buyurur ki, onlar yol gedəndə təvazükar halda olarlar. Həzrəti Peyğəmbər İslamın haqqında buyururlar, tarix belə yazır ki, Peyğəmbər nə zaman minişdə olardı, ətrafında olan insanlar ki, piyada olardı, Peyğəmbər minişdən düşərdi. Əgər o şəxslərin miniyi olmazdısa, Peyğəmbər buyurardı, harasa gedilirdisə, Peyğəmbər deyərdi, siz gedin, mən sonradan gələrəm. Peyğəmbər öz təvazükarlığını, öz səhabələrinə qarşı bu cür bəyan edirdi. Həmçinin başqa bir rəvayətdə buyurulur ki, Peyğəmbər Salavatullah torpağın üstündə əyləşib çörək yeyərdi. Mən demirəm ki, biz də gedək torpaq üstündə oturaq çörək yeyək. O zamanın şəraitinə uyğun olaraq Məkkənin fəthində Peyğəmbər bu cür nə edirdi? Səhabələrlə birgə torpağın üstündə əyləşib çörək yeyərdi. Ki, insanlar qürur takmasın, deməsinlər Peyğəmbər təkəbbürlü elədi, Peyğəmbərdə kibir var, Peyğəmbərdə qürur var, bunu deməsinlər. Peyğəmbər öz təvazükarlığını edirdi. Onlar nə yeyərdi, Peyğəmbər də ondan təam eləyərdi. Bu təvazükarlığın əlamətləridir. Bəzən deyir, Əleyhissalam öz evinə gedib su gətirərdi, qabları götürərdi, gedib suyu doldurardı, qablara gətirərdi mənzilinə. Və evin təmizliyini Həzrəti Əleyhissalam özü yerinə yetirərdi. Bu nədir? Bu insanı ucaldar. Allahın bir dənə qanunu var. Hər kim bu yeryüzündə qürur və təkəbbürlü eləyərsə, Allah tez bir zamanda həmin şəxsi sındırar. Bu, Allahın qanunudur. Hər kim təvazükarlıq eləyərsə, Allah onu da ucaldar. Və heç kəs onun ucalmağının qarşısını ala bilməz. Bir halda ki, Allah endirəni, sındıranı heç kəs ucalda bilməz, Allah ucaltdığını da heç kəs sındıra bilməz. Yəni, bu, Allahın qanununda yazılıbdır. Əleyhissalam da öz mənzilinə su daşıyardı, evin təmizliyinə cəhd eləyərdi, kömək eləyərdi xanım Zəhraya, təvazükarlığın göstərərdi. İnsan bir halda ki, bilməlidir ki, mən niyə təkəbbür və kibir içində olmalıyam, məğrur olmalıyam, bir halda ki, Allah məni nəcis bir nütfədən xalq edir. Və sonunda bir dənə murdar bir leşdir. İnsanın əvvəli də nəcisdir, sonu da nəcisdir. Görürsən, meyidə əl vuranda qüsul gəlir bu insana. Gərək gedib məhzli meyid qüsul alasan. Bir halda ki, əvvəli insanın nütfədən xalq olub, sonu da murdardır, nə qürur eləməlidir, nə təkəbbürlü eləməlidir. Bəzi insanlar var, onlar yol gedəndə elə yol gedirlər ki, yerə göyə sığmırlar. Təkəbbürlüklərindən yerə göyə sığmır. Bir az zənə nədir, nədir? Bir az pul qazanıbdır. Bir az özünə şərait qurubdur. Ay, bədbaxt, bunu sənə verən Allahdır. Çox sərvətlilər olubdur ki, Allah bir anın içində, bir göz qırpımında onu elə söndürübdür, indi pula möhtacdır. Bu sənə dərs deyilmi, ibrət deyilmi? İnsanların yaşayışı ibrət deyilmi? Odur ki, buyururlar, möminin, Əbdurrəhmanın
ilahi bir rəngə boyanmış möminin sifətlərindən biri budur ki, mütəvazı ola, təvazukarlıq göstərə. Bu, Allahın sevdiyi bəndələrin xüsusiyyətlərindəndir. Əgər bir şəxsdə bu təvazukarlıq gördünüz, bilin ki, bu imanın nişanəsidir. Bu, iman əhlidir. İmanın nişanələrindən də biri təvazukarlıqdır. Hər zaman ki, təkəbbür və məğrur insan gördünüz, bilin ki, o, imandan, təqvadan uzaqdır. Allahdan uzaq şəxslərdir. Baxın, İslamın əvvəlində Peyğəmbərə qarşı çıxan şəxslər kimlər idi? Mütəkəbbir, təkəbbürlər və qürurlular. Amma Allah onların heç İslam tarixində müsbət adlarını eşitmişsiniz, hamısı mənfi qələmə alınıbdır. Amma Peyğəmbərin adı ta qiyamətə kimi uca bir məqamlarda Əşrəfun Nas, ondan da hər bir məscidin minarəsindən Peyğəmbərin adı çəkilir. Bir gün Peyğəmbər küçənin birindən keçirdi, bir dəstə var idi. Peyğəmbəri görüncə dedi, bu kişi də dəli olubdur. Peyğəmbərə bu cür xitab elədi. Dedi, bu kişi dəli olubdur. İnsanlara özünü göstərmək istəyir, özünün peyğəmbərliyini elan edir. Peyğəmbər salavatullah onları çağırdı yanına. Dedi, biraz yaxınlaşın. Dedi, istəyirsiniz həqiqi dəli kimdir, onu sizə tanıtdıram, göstərəm. Sakit dayandılar. Peyğəmbər buyurdu ki, o kəsdi ki, o qürur və təkəbbürlüklə yol gedir. Buyurdu, Əl-mühərriku cənbəyhi biməmkəbəy yətəmənna aləllahi cünnətəhu və huvə yəsi. Buyurdu ki, yol gedər. Sağına, soluna baxa-baxa. Ondan buyurdu ki, Peyğəmbər, La yu'minu şərruhu və la yurca. Onun insanlara heç bir xeyri olmaz. Peyğəmbər buyurdu ki, istəyirsiniz sizə tanıtdırım, həqiqi dəli insan kimdir? Buyurdu ki, o yol gedəndə təkəbbürlüklə gedər. Özü də öz çiyinlərini oynada-oynada sağına baxar, soluna baxar, özündən razı halda yol gedər. Ondan buyurdu ki, ondan heç kimə xeyir gəlməz. Heç kimə onun xeyri olmaz. Onun şərrindən də çalışın, amanda qalasınız. Buyurdu ki, bu həqiqi dəlinin, həqiqi divanənin xüsusiyyətləridir. Allahdan istəyək ki, Allah Taala bizləri təqvalı möminlərdən qərar versin. İnsan o ki, təqva özündə cəm elədi, təqvalı oldu, Allah onu ucaldar. Allah ona müşküllərini həll eləyər. Bəzən bizim ruzilərimizdə biraz dolaşıq yarananda dözə bilmirik, səbr eləyə bilmirik. Ruzimiz dolaşığa düşür. Bunu özümüzdə axtarmırıq. Gərək əvvəl özümüzdə axtaraq ki, bizim hansı xəta və günahlarımız bizim ruzimizin qabağını alıbdır. Çünki Allah özü vədə verir ki, Allahdan qorxan, təqvalı olan şəxslərə ummadıqları yerdən biz ruzi qapısı açarıq. Düzdür? Əgər gördün ki, ruzində problem yaranıbdır, onu özündə axtar ki, mənim hansı günahım səbəb olubdur, ruzimin qabağını alır.